Salam, hər vaxtınız xeyir olsun, kanalımızın dəyərli izləyiciləri. Bu gün Abşeron rayonu Masazır qəsəbəsində Yeni Baqi yaşayış kompleksinin arxa hissəsində gördünüz 4 otağlı, 2 mərtəbəli evin təqdimatını edirik. Dəyərli izləyicilərimiz, evin üz görünüşü bu cündür. Mərtəbələr arası manalı beton şəbəkə pəncərlərdən istifadə olunub. İstağlaydan tarsovka rənglərində gördünüz kimi fasadına vurulub. Ətrafian yani sahəsinə bir maşın rahat çəkildə daxil ola bilər. Oturubdurmaq üçün kifayət qədər ərazisi var. Həyat tamit daşlardan üzlənlib, e, trapına kimi qoyulub. Bütün kommunal lər var, mərkəzi kanalizasiya sistemidir. Kombi üçün bu hissədə yer ayrılıb. Ev ümumi işdə cüt daşdan inşa olunub, 4 otaqdan ibarətdir. Yan tərəfinə keçmək də mümkündür. Sizizəm də var ki, havalanma üçün. Görürsüz, yan tərəfinə də keçmək olur. Ümumi işdə daşdan inşa olunan evlərdən biridir və daxil olar evin istifadətinə. Evə daxil olarkən belə bir dəhliz bizi qarşılayır. Qiymət də gözəl qiymət də təklif olunur. Yəni ki, masa hazırda ən prestijli ərazidən biri, Yeni Bakının arxa hissəsidir həyət evləri, hündür bir ərazidir. Və digər iki mərtəbələrdən ən üstün cəhətlərindən biri odur ki, ikinci mərtəbə qalxan piləkən, beton piləkəndir. Yəni taxta deyil, gələcəyində heç bir fəsadat olmur. Hal hazırda dəhliz hissəsindeyiz. Otaqlara bölücü dəhliz vasitəsindəndir. Onu da xatırladığım dəhliz, mətbəx və hamam otağı istifoldan təchiz olunub. Döşəməsinə granit metla vurulub. Və sağ tərəfdə belə bir qonaq otağı bizi qarşılayır. Vitraj pəncərədən istifadə olunmuş hörmətli izləyicilərimiz, gördünüz kimi çox işıqlı qonaq otağı var. Tavanı hündürdürdü. E Alt spanman işlənib, fiqurlarla bəzədilib, görünürsüz özünüz də şahid olunursuz, döşəməsinə laminat vurulub. Qatlar da bahalı qatlarda təmirdə. Yəni görünür ki, divar kağızları olsun, ümumiyyətlə təmir tamamlanma işi çox səliqəli və gözəl aparılıb. Evin mətbəx hissəsindeyiz. Mətbəx də kifayət qədər genişdir bütün komanda xəttləri hamısı hal çəkilib, hazır şəkildə vitraj şəbəkə pəncələdi. Birbaşa işıqlanması çox üstünlüyü təşkil edir. Pləkən alt hissəsində belə bir yer ayrılıb ki, buranda qladovka etmək mümkün, yəni bağlayıb artıq əşyalarınızı, paltarlarınızı yığmaq mümkündür. Bura isə və sanitar vəsanoyaq şura birlişdə yerləşir, duş kabininin içində addinli yer ayrılıb düşünülmüş birlişdir. Tavanı isə asma tavan işlənir. Və qalxaq ikinci mərtəbəni təqdim edir. İkinci mərtəbəyə qalxan plətkəndə Grundmitlərdan işlənilib, varyasqalar güclə ilə qoyulub. Soqsalıqalı gözəl təmir olunub. Hətta ev sahibi əy kabidən girməyə qoymadı ki, qoy təmiz qalsın. Bura isə ikinci mərtəbədə olan yenə də sanitariya-sanitar qurşağı birlikdə yerləşir, gördünüz kimi. Ölçü normaldı. Yenə də otaqlara bölücü təhliz vasitəsilədir. Bütün sənədlər qaydasındadır, notarial qayda alçı satılır. Bura yataq otaqlarından biridir də dəyərləndirə bilərsiniz. Bütün pəncərlərinə qədər işıqlı olduğunu özünüz şahid olursunuz. Bu hissədən eyvana çıxış var, birbaşa öz həyət yanı sahəsinə baxır. Qiymət 98.000 manatdır. Startlı qiymətdir. Təbii ki, real müştərilərə qiymətlər endirimdə olunacaq. Bura isə növbəti yataq otağı. Dediğimiz kimi, hazır manat betondur, manat beton üstündən laminat işlənmişdir. Bura isə sonuncu yataq otağı. Bütün yataq otaqlarının da ümumiyyətlə pəncərləri evdə Küfrəş pəncərlərdir, şəbəkə pəncərlər. İşıqlanması çox böyük üstünlüyü təklir. Ən böyük otağı bura dəyər izləyəcəyəm. Bir də xatırladım ki, qiymət 98 min manata təklif olunur. Təbii ki, hər müştəridə qiymətdə cüziş et olmayacaq. Kanalımıza abunə olun, videonu bəyənin ki, ilk öncə belə gözəl evlərdən siz tanış olasınız. İzlədiyiniz üçün təşəkkür edirəm.